Emin 444 ləqəbiyle tanınan Emin Səfərovla bağlı cinayet işi Bakı Apellyasiya Məhkəməsində davam etməkdədir. Bakı Ağır Cinayetler Məhkəməsinin qərarı ilə cinayette ittiham olunan Zahar Yusifova 2 il yarımdan sonra bəraət verilməsindən narazı olan Emin Səfərovun anası Məlahət Səfərova onun yeniden həbs olunmasını tələb edir. 14 yanvar tarixində Bakı Apellyasiya Məhkəməsinin iclasından sonra Məlahət Səfərova və onun hüquqlarını müdafiə edən Mübariz Məsim oğlu məhkəmənin gedişiyle bağlı fikirlərini Kanal 13-ə təfərrüatı ilə açıqlayıb. Qeyd edək ki, 2019-cu il mayın 10-da Binəqədi rayon ərazisində qətlə yetirilən Emin Səfərovun öldürülməsi ilin ən ağır cinayəti olub. Belə ki, anası Məlahət Səfərovanın sözlərinə görə oğluna 78 bıçaq zərbəsi vurulub. Mübariz müəllim, hazırda Emin Səfərovun işi ilə əlaqədar məhkəmə prosesindən çıxmışsınız. Məhkəmə iclasında nə baş verdi? Məhkəmə iclası baş tutdu mu? Yox, məhkəmə iclası baş tutdu, amma məhkəmə baxışını təxirə saldı. Məhkəmə baxışı o səbəbdən təxirə salındı ki, haqqında şikayət verilən şəxslərdən biri, yəni içəridə olan şəxs Həsən Tağıyev məhkəməyə gətirilmişdi, amma Zaur Yusifov məhkəməyə gəlməmişdi. Məhkəməyə hansısa bir xəstəxanadan sənəd göndərib ki, ayağında hansısa əməliyyat aparılıb, ambulator qaydada evdə müalicə olunub, yəni bu səbəbdən məhkəməyə gələ bilmir. Həmçinin onun vəkili Ceyhun müəllim də məhkəməyə gəlməmişdi və gəlməməsi barədə heç bir sənəd də, bildiriş də verməmişdi. Mən hesab edirəm bu da məhkəməyə bir saymazlıqdır. Və o baxımdan deməli məhkəmə işin təxirə salınması barədə, yəni məhkəmə müraciət edərək işin onsuz aparılmasının səbəblərini soruşdu. Prokuror da, yəni bizim tərəfin vəkilləri də, qarşıların vəkilləri də bu qənaətə gəldi ki, bu ağır cinayət olduğundan, mütləq özünün iştirakı lazımdır. Çünki özünün iştirakı olmadan məhkəmə hər hansı bir qərar qəbul etsə, bu cinayət prosesal məcəlləsinin hansısa normalarını pozmuş olacağı, bu da gələcəkdə qəbul edilmiş qərarın, deməli, belə deyim, mahiyyətinə təsir göstərə bilər. İstəmirik ki, bu şəkildə işlədik. Buna görə məhkəmənin təxirə salınmasına biz də razılıq verdik və hakimin bu qərarı, indiki qərarı hesab edirəm ki, şəraitə və uyğun və ədalətli, həm də qanuni bir qərardır. Amma bizi əndişələn səbəb, əsas məsələ bundan ibarətdir ki, adam hesab edirəm ki, ağır xəstə deyil, ayağında hansısa cərrahi əməliyyat olur, evi ambulator şəraitə buraxılıbsa, xəstəxanada yatırsa, o iştirak edə bilərdi, özü iştirak edə bilmirsə, vəkil də iştirak edə bilərdi. Bunları həyata keçirmirlərsə, sürü şəkildə işi uzatmağa dəlalət edirlər. Onsuz da bu iş həddindən artıq çox uzadılıb. Çünki iş 2019-cu il may ayının 9-unda baş verib. Həm istintakda bu iş istənilən qədər çox uzadılıb, həm Ağır Cinayətlər Məhkəməsində bu iş həddindən artıq çox uzadılıb. Çünki bu işin mahiyyəti, bu qədər uzadılması, arada olan şahidlərin aradan çıxarılması, şahidlərin ora-bura dağılması, vaxtında iz izlərdən alınan ifadələrin təzədən yerinə yetirə bilməməsi kimi səbəblər mənə gətirir. Ona görə biz gələn məhkəməyə indi vəkillərlə mən məsləhət eləyəcəm. Mütləq bir vəsadət veriləcək ki, bu adam istintak dadından bir məhkəmə istintakından yayılmaq artıq yolunu tutur. Ona görə Cinayət Prosesi Məcəlləsinin 153-cü, 155-ci maddələrin bizə əsas verir ki, yəni bu maddələr əsasında adamın haqqında həbs qəti imkan tədbiri keçirilir, yayılmalarının qarşısı alına bilsin. Əgər bu dəfələrlə, belə deyək ki, bir-iki dəfə bu təkrar olsa, mütləq bu işin aparılması ki, iş tezliklə geçsin. Yəni bu istiqamətdə iş aparacaq. İndi başqa istiqamətdə biz o hansı dadından alıb, belə deyək ki, hansı xəstəxanadan alınıb, nə olub, biz ora rəsmi qaydada, ərzə də yaxın qaydada müraciət edəcək, onun cavabını almağa çalışacaq. Hansı şəkil olur. İndi mən bu dəqiqə o şeyləri deyə bilmərəm, indi Məlahət xanım deyə bilər hər şey. Amma mən hüquqi baxımdan bu məsələləri verə bilmərəm, deyə bilmərəm. Mən ancaq hüquqa istinad eləyərək, Cinayət Prosesal Məcəlləsində olan materiallara istinad eləyərək, gördüyüm, gəldiyim düzgün, doğru, məntiqi nəticələrə gələrək işə götürürəm. Və hesab edirəm ki, bu cinayət işinin tezliklə, apellyasiya şikayəti tezliklə getmək, çünki burada dindiriləsi xeyli şahidlər var. O şahidləri ölkədən də çıxarda bilərlər, ələ də ala bilərlər, başqa şeylər də ola bilər. Yəni, əndişə deyibdir. Sözün həqiqi mənasında işin uzadılması bizə sərf eləməyən bir variant. Amma indiki variantda başqa çarə olmadığından iş təxirə salır. Məlahət xanım, necə düşünürsünüz? Niyə məhkəmə prosesinə gəlmək istəmir qarşı tərəf? Baş qatildir. Ona görə burada gəlib, burada görüb çoxlu suallar üzə çıxır. İstintakda gizlənilən onların ağırlarda çox sirlər gizlənib. İndi onlar bilir ki, mən dəfələrlə çəkiliş eləyirəm. Ona görə bu suallara cavab verməyə hazır deyil. Gedib öz əllərin birindən yalandan pulum verib, doktordan kağız alıb. Cəmaat yataq xəstəsində olub, ağırlardadır ki, kimi. Hamısı ancaq məhkəmədən qalmır. Mən belə istəyirəm ki, mənim vəkillərim gələn səhvə belə qərar versin. Onun vəkili dəfələrlə ağırlarda da belə gəlmirdi. İndi də burada oyun oynamaq istəyir. Başlayıb günü öz o təlxəliyini, öz oyununa. Lazım, mən bu
şeyleri istemiyorum. İsteyirəm ki o harda olur olsun, maşınla olur, çəliklə olur, nasılkıyla olur olsun, məhkəməyə gəlsin. Mənim qərarım budur. Mən Habil Məmmədova da öz minnətdarlığımı bildirirəm. Prokuror iddiasına da öz minnətdarlığımı bildirirəm. Yəni onlar düzgün işə baxdığına görə, onlar da mənim dediyimi deyir. Çox sağ olsunlar. Mən də onlardan tələb eləyirəm ki, o yalandan, özəldən, özəldən orada küçələrdə qalimba gündən gəzir, Nissan'dan gəzir, ondan cürbətür bahalı brend maşınlarla gəzir, restoranlara gecələr alt günlərinə gedir, şəllənir orada burada, bina bazarına gedir, oğlumu təhqir eləyir orada burada, xahiş eləyirəm bura aplasiya gəlsin, gizlənməsin orada burada, mənlə üz-üzə gəlsin, bunu istəyirəm oğlum. Məni təhdid eləyə bilir yalanla, özəllərə mən o Kumliya'da sözümü deyirəm size ayıp olsun. Pul verip zahura kağız vermeyin. Sizin de başınız ağrıyar. Özel xəstəxanalar hamısı bilsin ki zahura yalandan kağız verilməsin. Burada hamısı aydınlaşdıracaq. Bu hele böyle ağır işdir. Çok ağır işdir. İstəmirəm öz oğlum mənim məhkəmim dayı uzadılsın. Onsuz da 4 ildir bu məhkəmə uzadılır. Neye göre uzadılır? Qatillər hamısı yerdədir, hamısı bilinir, hamısı çöldə bayırda gəzir. Mən istəmirəm, mənim məhkəməm uzadılsın. Növbəti məhkəmə iclası nə vaxta təyin olunur? Məhkəmə iclası 28 yanvar saat 12 tamamat təyin edilir. Niyə görə biraz müddət uzun verdi, növbəti həftəyə salmadı? Çünki bütün bəhanələrin kəsilməsini nəzərə alaraq, məsələn, gələn səbəb bir sənəddə gətirməsin deyib, qabaqcadan onlara xəbərdarlıq eləməklə belə bir qərar verdi. Mən hesab edirəm ki, optimal bir vəziyyət seçərək hakimin verdiyi qərar, yəni optimallığı əldə saxlamaq baxımından verilib, başa düşülən qərar. Amma uzanmamalıdır, yəni 28 müddət gəlməlidir, görək, hələ bilmək olmur, nə, bu dərələr nə sulara aparacaq, hələ mən bilmirəm, çünki çox qəribə şeylər. Şələrdə dəstə bağlı maşında oturub buz qalır, 100% verir, şəllənir, məhkəməyə gəlsin, özəllərdən kağız alıb, ablasiya verməsin. Növbəti məhkəmə iclasına qarşı tərəf gəlmədiyi halda hakim hansı bir qərarı seçəcək? Söhbət bununla bağlı bir söz olur mu? Hakim o qərarı verə bilməz. Qərarı belə deyək ki, vəsadət şəklində prokuror verməlidir, qarşı tərəf verməlidir. Bu cinayət prosesal məcəlləsinin normaları ilə bu yola qoyulur. Yəni cinayət prosesal məcəlləsində təqsirləndirilən şəxs, daşı haqqında şahid olunan şəxs, özü ağır cinayət olunan şəxs məhkəmə istinadından yayılırsa və ya da cadi istinadından yayılırsa onun haqqında həbs qəti imkan tədbiri seçilir. Cinayət prosesal məcəlləsinin 150-155-ci maddələr orada tamamilə əsaslı şəkildə seçilir ki, hansı şəkildə qəti həbs qəti imkan tədbiri seçilə bilər. Yəni bunun barəsində mütləq həbs qəti imkan tədbirinin seçilməsi məsələsi ilə bağlı biz vəsadət verəcəyik. O heç gələn əgər gəlməsə onu təqdim eləyəcək. Yəni gələn məhkəmə iclasında da uzadılsa, mütləq o vəsadət hazır olub veriləcək. Amma gəlsə o vəsadət verilməyəcək, vəsadət verilməyəcək, iştirak eləyəcək. Təkrar olsa yəqin ki bizim başqa çarəmiz yoxdur. Qanunvericiliyin bizə verdiyi dadlara əsaslanaraq, belə imkanlara əsaslanaraq qanunverici tələblərinə uyğun işimizi aparacağıq. Qanundan kənar heç bir addım atmaq fikrində deyilik. Qanun bizə hansı istiqamətdə yönləndirməyi istiqamət verirsə, həm istiqamətdə də eləyəcək. Çünki biz Azərbaycan dövlətinə, Azərbaycan qanunvericiliyi, qanunçuluğuna hörmətlə yanaşan bir adamıq. Mən vəlayət qanununa da xüsusi olaraq xahiş eləmişəm ki burada ancaq iş barədə danışılacaq. Yəni iş, cinayət işində olan məsələlərlə bağlı. Kiminsə ailəsi barədə, başqa şey barədə heç bir söz demək sərtçilə deyil. Cinayət proses belə deyək, cinayət materiallarının içərisində olan çox sayılı şübhəli zəddlər və faktlar onlara aydınlıq gətirilməsini istəyirik. Gizlədilər. Məsələ aydınlıq gətirsinlər. Sübutlar düzgün normada diləsin, qiymətləndirilsin. Hökm verilsin. Hökm verilənə sonra fikrimizi bildirəcəyik. Məlahat xanım sözünüz varsa buyurun. Yox, sözüm ancaq istəyirəm ki məhkəməm dəqiqliyi ilə, dürüstlüyü ilə. Çünki mənim gözəl prezidentim İlham Əliyev, onun xanımı, lise prezidenti Meydan xanım, baş prokurorumuz var. Burada da görürəm iddiamçı hər şeyi, prokuror iddiamçı hər şeyi düzgünlüyü ilə tələb edir. Mənim sözüm bura qədər. Çox sağ olun, Allah sizə də var eləsin. Sağ olun. Sağ olun.